Adətən biz Kitaylar pinti millətdir deyirik. Baxın, indi sizə Kitaydan daha pinti bir qəsəbə göstərəcəm. Azərbaycanda Kitaydan daha bir pinti qəsəbə göstərəcəm. Bura aşağı Güzdəyin orta məktəbidir. Orta məktəbin yanının bir tərəfi boçka qoyulub zibilxana bura atırır. Burada da şəhidlər üçün ucaldılan abidə. Başlayaq buradan. Baxın indi. Məktəbin bu tərəfi. Keçək məktəbin o biri tərəfinə. Çindən daha pinti bir qəsəbə göstərəcəm mən sizə. Canlı niyə göstərirəm? Bu da məktəbin ikinci tərəfidir. Burada üfunət, heyvanlar. Baxın. Baxın, burada məktəbin ikinci tərəfi. Saat 11-dir. Baxın, qəsəbəyə baxın. Heç bir Kitay, Çinin heç bir əyalətində bu cür pinti qəsəbə görməmişsiniz. İkinci bir, baxın, küçə, küçələr zibilxana, baxın, cəmaat vedrədə zatda qoyub zibilini çölə. Növbəti tərəfini göstərirəm sizə. Baxın, meyvə satılan yerin yanı zibilxana, baxın, zibilxana, saat 11-dir, ay cəmaat, saat 11-dir. Və heç bir Çin dövlətində bu qədər küçəyə zibil atılmır, baxın. Baxın, küçələr zibilxana, hamısı zibilxana, baxın. Baxın, küçələr zibilxana, baxın. Baxın, küçələrə baxın. Yoxdur, baxın. Saat 11-dir, indi niyə gəlmişsiniz zibil təmizləməyə? Saat 11-dir. Saat 11-dir. Və 11-ə qədər insanlar bu zibilləri niyə küçəyə atırlar? Saat 11-dir, saat 11-dir. Baxın, Güzdəy bələdiyyəsi indi zibil götürüb. Zibilin daşınma şeyinə baxın, ay cəmaat. Zibil belə daşınır, fikir verin, küçəyə atırlar, küçədən də təmizlənir. Belə zibil təmizlənir, fikir verin siz, fikir verin. İnsanlar əli yalın zibil təmizləyirlər, fikir verin. Bu hansı dövrdür, hansı şeydir, hansı zamandır biz? Fikir verin siz, dünyanın heç bir yerində belə çirkli qəsəbə yoxdur. Heç bir yerində, dünyanın heç bir yerində belə çirkli qəsəbə yoxdur. Heç bir yerində. Dünyaya viruslar elə buradan yayılır. Araşdırsan elə koronavirusun da şey buradan çıxacaq. Diyə idarəsidir bura. Saat 11-dir. Baxaq görək kimisə tapırıq. Qardaş, saat 11-dir, salam eləyəkim. Küçələrdən niyə zibil təmizlənir? Kim? Siz bələdiyyənin işçisisiniz. Küçələrdən niyə indi zibil? İndi niyə təmizlənir? Bu dəqiqə mən çəki-çəki gəlmişəm. Belə məktəbin yanından. Göstərəcəm, canlı yayındayım. Göstərəcəm. Niyə təmizləmirsiniz? Təmizləmirsiniz? Saat 11-dir. Gəl oturmaq. İndi saat 7-dən... Qardaş, canlı yayımda. Yəm qutarsın, sənə göstərəcəm videoda. Problem yoxdur, bir də göstər də. Göstər görəm. Haradadır Hüseyin müəllim? Buradadır. Gəlsin, ha, gəlsin də gəlsin görüşə. Gəlsin görüşə, açıqlama versin. Gəlsin, açıqlama versin. Siz ardan çəkə-çəkə gəlir. Məktəbin yanından, məktəbin yanında bütün zibilxana, bütün məktəbin hər iki tərəfi zibilxanadır. Siz özünüzü götürüb zibili dağıdırsınız. Mən dağıdmamışam, mən hər gün maşınıma qoyub. Siz özünüz dilinizlə demədiniz ki, mən zibili götürüb dağıdırsınız. Mən zibili ehtiraz əlaməti olaraq dağıtmışam. Ehtiraz əlaməti özünüz dağıtmışsınız. Ehtiraz əlaməti olaraq bir ay bundan qabaq dağıtmışam. Niyə təmizləmir? Saat 11-dir bütün məktəb. Qardaş, canlı yayımdayım, canlı yayım qutaran kimi. Hamısı ərazidə ərazini təmizləyir, zibil təmizləyir. Saat 11-dir bütün küçələr. Mən indi canlı yayımdan gəlirəm. Saat 8-dən 7-dən deyirəm təmizləyirlər. Sən deyirsən təmizləyirlər. Gəl, min gedək məktəbin yanına baxaq. Qardaş, məktəbin qabağına təmizləyə gəlib çatır da. Məktəbin qabağına saat 12-də məktəbin qabağına çatırsınız siz. Salam. Müəllim, canlı yayımdayam mən. Salam əleykum. Məktəbin qabağından çəkə-çəkə gəlmişəm. Sən orada tökmə, yığılacaq, narahat olma.
Mən sən özün qəsdən zibili tökürsən mən, yerə. Mən qəsdən tökmürəm. Mən qəsdən tökmürəm. Aldın ki, sən qəsdən tökürsən. Mən etiraz əlaməti olaraq tökmüşəm. 10 nəfərin yanında sən boynunu mən etiraz əlaməti olaraq etiraz eləmişəm. Zibili tökürsən yerə. Siz zibili niyə tökürsən ki? Mənim evim yan zibilxanadır. Sənin evin qabağında zibilxana var. Hə, var. Mənim evimin yanında zibilxanadır. Sən zibil qabını yaşırdırsan yerə. Mən zibil qabınız var sizin orada. Boçkaya zibil qabı deyirsiz. Sən zibil qabını yaşırdırsan. Boçkaya zibil qabı deyirsiz. Boçkaya zibil qabı deyirsiz. Siz mi? Orada zibil qabı yox idi. Orada zibil qabı olmayıb. İki dənə də indi boçka qoymuşuz. Zibil hamısı sən bizdən. Baxın, baxın. İndi də bələdiyyənin mənə olan münasibəti budur. Əş, get başımdan o tərəfə. Get başımdan o tərəfə. Vermirəm mən sənə salam. Sən kimi vətəndaşa. Salam. Baxın, belə vaşın şeyləri var. Tökülüşdülər bura. Tökülüşdülər bura. Mənə şərrəməyə çalışdılar ki, zibili sən özün dağıdırsan, zibili sən özün atırsan. Canlı yayımın qabağına keçib baxa bilərsiniz. Canlı yayımın əvvəlində var. Necə zibillidir. Mən bunu canlı özüm elədim ki, bunlar şərçi xətalı insanlardır. Şərxəta insanlardır bunlar ki, sən zibili özün dağıdacaq. Mən bütün qəsəbəyə zibil dağıtmışam, ay cəmat. Mən bütün...